YouTube kanalımıza abone olun. Noyabrın 16-sında Bakıda və Abşeron yarımadasında ara bir yağıntılı olacağı gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah güclü şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə olacaq. Bakıda gecə 7 dərəcəyə dək isti, gündüz 7-9 dərəcə olacaq. Atmosfer təzyiqi 761 mm, civə sütunundan 775 mm civə sütununa yüksələcək. Nisbi rütubət 70-80% olacaq.